Evvelce onu qeyd edək ki, məlum olduğu kimi Qarabağ bugün Yunanistan Olimpiyakosu ilə ikinci görüşünü keçirəcək. Köhlən atlar ən azı heç-heçə sayəsində UEFA Konferans Ligası üçün play-offa vəsiqəni təmin edəcək. Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək oyun saat 20:45-də start götürəcək. Sözü gedən oyunla bağlı Qarabağ klubu möhtəşəm layihə ilə sevənlərinin diqqətini cəlb edib. Belə ki, Qarabağ klubu Tofiq Bəhramov adına Respublika stadionunun girişində komandanın futbolçularının formalarının maketlərini yerləşdirib. Thank you.